YouTube kanalımıza abone olun. Azərbaycanda 11 yaşlı qız 31 həftəlik hamiləliklə xəstəxanaya müraciət edib. Oxu azın əldə etdiyi məlumata görə hadisə İmişli rayonunda qeydə alınıb. Hamilənin az yaşlı olduğunu nəzərə alan həkimlər hüquq mühafizə orqanlarına müraciət edib. Rayon prokurorluq əməkdaşlarının apardığı araşdırma nəticəsində müəyyən olunub ki, uşağı bu ilin mart ayında naməlum şəxs zorlayıb. Faktla bağlı Cinayət Məcəlləsinin 149.3.3 və 150.3.3 maddələri ilə cinayət işi açılıb.